Bismillahirrahmanirrahim. Peyğəmbərin Beysətdən sonrakı fəaliyyət dövrü, bilirsiniz də 13 il Məkkəyə aiddir, 10 ildə Mədinədə davam elədi. 13 il Məkkədə qaldıqdan sonra Peyğəmbər Mədinəyə hicrət elədi. Biraz bugün hicrətdən danışmaq istəyirəm. Peyğəmbərin Mədinəyə hicrətinə zəmin yaradan amillər var idi. Yəni, müqəddimə sayıla bilərdi Peyğəmbərin Mədinəyə hicrətinə. O amillərdən biri Məsəb adlı bir cavan oğlanın Peyğəmbərdən öncə Mədinəyə hicrəti idi. Peyğəmbərdən 1-2 il əvvəl Məsəb Mədinəyə gedir və Quran oxuyur olaraq, belə demək mümkünsə, Mədinə cəmatına. Quran təzə, tam nazil olmamışdı hələ, müəyyən qədər nazil olmuşdu və o da Quranın o hissəsini bilirdi və Qurandan danışırdı onlara. Özü gənc idi deyə əsasən də başına gəncləri topladı. Məsəb özü tarixdə oxumuşsunuz bəlkə də onun barəsində gənc oğlan idi, varlı bir ailədən idi və onun ailəsi onu qovmuşdu evdən İslamı qəbul etdiyinə görə. O da gəlib Peyğəmbərin yanında idi. Bir müddət də Şəhəb Əbi Talibdə də qaldı Peyğəmbərlə. Zəngin olmasına baxmayaraq, o var dövlətdən imtina elədi imanına görə və Peyğəmbərə qoşuldu, Peyğəmbərin yanında oldu. Xəzrəc qəbiləsindən bilirsiniz ki, bir neçə nəfər müsəlman olmuşdular və adam istədilər Peyğəmbərdən ki, gəlsin Mədinəliləri Quranla, Peyğəmbərin, Allahın kitabı ilə tanış eləsinlər. O ki, Quranda deyilir ki, yətlu əleyhim ayatihi, birinci mərhələsi dəvətin Quran oxumaqdır. Məzhəb də bu üslubla insanları dəvət edirdi. Yəni, bu özü bir dəvət metodudur, Quran oxumaq insanlara, tilavət. İnsanları ilk mərhələdə Quranla tanış edirdi Peyğəmbər və bugün də mən düşünürəm ki, ümumiyyətlə, Quranla danışmaq lazımdır. Az istinad olunur, lazım olduğundan az istinad olunur Qurana. Quranda işləməli bir fəqihlərdən biridir ki, elə ayələr var ki, onlara əl dəyilməyib. Yəni, əl dəyilməyib bu baxımdan ki, heç nə danışılmayıb demək olar ki. Yəni, düzdür, təfsirlər var, təfsir ümumi gedir ardıcılı. Amma doğrudan da Quran bitib tükənməyən bir xəzinədir. Mən bir müddət arada olur Quranla məşğul olanda insan təəccüblənir ki, bu nə qədər dərin mənalar var. Əllamə Təbətəbai deyirdi ki, Quranı hər dəfə oxuyanda, hər özü tez-tez xətm edirdi, hər ayəni deyir, oxuyanda yeni məna əldə edirdim hər dəfə. Yəni, bir ayəni bu dəfə oxuyuram, bir şey başa düşürdüm, gələn dəfə başqa şey, deyir, bu, ömrü boyunca bu davam edib. Doğrudan da Qurana istinad edən adamın sözü qutarmaz, sözü bütöv olar və davamlı olar. Peyğəmbərin də üslubu bu idi ki, Quran deyir, yətlu əleyhim ayatihi, onlara kitab oxusun, Peyğəmbərin missiyası budur, ayələrdən oxusun. Məzhəb də Quranla tanış elədi Mədinəliləri. Peyğəmbərin özü bu yolla dəvət edirdi, məzhəb də bu yolla dəvət edirdi. Və çalışın sizlər də mən tövsiyə edirəm ki, Quran oxuyun, Quran əzbərləyə bilsəz, bəzi ayələrini əzbərləyin, tərcümələrinə baxın. İmkan olanlar ərəb dili öyrənə bilsə, indi burada gənclər var ki, onların vaxtı olar. Ərəb dili öyrənmək də yaxşı olar, heç olmasa Quranı anlamaq həddində öyrənmək yaxşı olar. Sözün qısası Peyğəmbər məzhəbi göndərdi o insanlarla, başladı cəmiyyəti Quranla tanış eləməyə. Abdullah ibn Ubey gəldi, bunlara dedi ki, siz nə inirsiniz burada? Dedilər ki, bəs biz İslamı qəbul eləmişik, bunu da Peyğəmbər bizdən nümayəndə göndərib, Quran oxuyur insanlara. Bu dedi ki, gəlin əvvəl qövmün başçılarından icazə alın bu işi görmək üçün. Və onlar da yola düşdülər, belə bir maraqlı hadisə də olur. Yolda bir nəfər onlarla rastlaşır, deyir ki, eşitmişəm, İslamı qəbul eləmişsiniz, deyirlər, bəli. Deyirlər, necə bir dindir bu, soruşur, necə dindir, bunlar Quran oxuyur ona. Quranın bir neçə ayəsini eşidir, deyir, mən istəyirəm iman gətirim, necə eləyim. Bunlar deyir ki, məzhəb deyir ki, qusul al, namaz qıl və iman gətir. Heç belə bir qayda da yox idi, kəlmə-i şəhadət demək kifayət, amma belə deyir. Deyir, elə orada bir
Göl Məsəb kimi bir yer var, Mədinədə var elə yerlər. Deyir, başvurur orası, təmizlənir, paltar təzə giyinir, yolda elə bir neçə ayəni eşidib İslama iman gətirir. Və sonra bunlar gəlirlər Səhədin yanına, qısası bunlara icazə verilir və bunlar başlayırlar Quran təbliğ etməyə, Quranı çatdırmağa. Xüsusən bu məzhəbdə əsasən. Xüsusən yox elə bu təkcə o, çünki onların hələ Qurandan tanışdığı yox idi. Deməli, Peyğəmbərdən öncə bir gənc oğlan, bir cavan oğlan gedir və Mədinəliləri Quran vasitəsilə dinə dəvət edir. Qısa zamanda 70 nəfər iman gətirir Mədinədən və növbəti ildə gəlirlər və Əqəbə peymanı bağlayırlar Peyğəmbərlə Məkkədə. Bir gənc bir şəhər İslamla tanış eləyir. Doğrudan da onda nə ləyaqət var idisə, nə idisə, bu tarixin gedişatını dəyişən bir hadisədir də hicrət. Ümumiyyətlə, Peyğəmbərin məbəsinin, beysətinin başlanğıcında hidayətə zəmin bu bir gənc adam yaradır. Doğrudan da yəni insan, bəzi adamlar var ki, bərəkətlidir də onlar, mübarək insanlardır. Necə olursa ki, buna Allah bunu bu ləyaqəti verir, məlum deyil, Allaha məlumdur. Və bu da həm də onu göstərir ki, insan özünə inam hissi olsun. Yəni, bir insan belə bir miqyasda, geniş miqyasda iş görə bilər. Allah birinə bərəkət verərsə, hətta bir ölkəni görsən, bir neçə adam hidayət eləyə bilər, islah eləyə bilər. Bu gənc də belə bir xüsusiyyətə malik idi. Birinci amil Mədinəni Peyğəmbərin dəvətinə hazırlayan birinci amil məzhəbin təbliği idi. İkincisi, ikinci müqəddimə yahudilərin Peyğəmbər haqda xəbər verməsi idi. Yahudilər zəmin hazırlamışdılar Peyğəmbərin qəbul olunması üçün, çünki onlar bilirdilər ki, Peyğəmbər gələcək və təbliğ edirdilər. O, ilk dəfə ki, Xəzrəc qəbiləsindən bir neçə nəfər, 2-3 nəfər Peyğəmbərlə gəlir, görüşür. Maraqlı ki, Peyğəmbər onlara deyir ki, siz yahudilərlə münasibətiniz var orada və yahudilərə istinad edir. Deyir, bax, onların dediyi Peyğəmbər mənəm. Yəni, əməlli başlı onlar Peyğəmbərin gəlişini müjdəliyirlər, təbliğ edirlər. Yəni, bir düşüncə baxımından da zəmin yaranmışdı. Zehni hazırlıq var idi Peyğəmbərin dəvətini qəbul eləməyə. Bu da yahudilərin təbliği nəticəsində idi. Ona görə də Mədinənin İslamı qəbul etməsində yahudilərin təbliğinin çox önəmli rolu var idi. Onlarda belə bir fikir var ki, bir nəfər gələcək və dinə dəvət edəcək. Bu, özü ciddi bir müqəddimə idi İslamın qəbul olunmasına. Yəni, yahudilər özləri də bilmədən ciddi rol oynadılar Mədinənin hidayət olunmasında. Onun gələcəyi haqqında xəbərlər yayırdılar. Quranda da var da ki, onlar səni yaxşı tanıyırlar, öz övladlarından da yaxşı tanıyırlar. Yəni, bilirlər ki, sən kimsən? Əhli kitab bilirdi Peyğəmbər. Deməli, birinci amil, məzhəbin dəvəti bir amil. İkinci amil, yahudilərin təbliği idi. Üçüncüsü, Ols və Xəzrəc arasında münaqişə var idi, bilirsiniz. İki qəbilə vardı, iki qəbilə, Ovs və Xəzrəc qəbiləsi arasında ciddi münaqişə var idi və Ovs qəbiləsi Xəzrəc qəbiləsini məğlub etmişdi. Məğlub etmişdi. Xəzrəc gəlir Qureyşdən kömək istəməyə Məkkəyə ki, Ovs qəbiləsi bizi məğlub edib, bəs bizə kömək eləyin ki, biz bunlara qalib gələk. Bu Qureyşlər də deyir ki, biz bunu eləyə bilmərik, yol uzaqdır birincisi, Mədinə, Məkkə yol məsafə var. İkincisi, bizim özümüz bir problemlə rastlaşmışıq. Başımız buna qarışıb ki, bir nəfər çıxıb peyğəmbərli iddiası eləyib və biz də onu mühasirəyə almışıq Şəbəbi Talibdə, onunla mübarizə aparırıq. Həcc dövrü olduğundan, bu peyğəmbər çıxmışdı mühasirədən, dedim axı keçən dəfə ki, icazə var idi. Gəlmişdi, Məkkəbə ətrafındaydı. Bunlar dedilər ki, doğrudan belə bir adam çıxıb ki, də görək o kimdir də, bizim xəbərimiz var ki, belə bir adam gəlməli. Dedilər, yox, getməyin onun yanına, Qureyşlər dedi, Qureyş dedi, getməyin, Kəbənin yanındadır, qulağınıza da pambıq tıxın ki, onun sözlərini eşitməyəsiniz, sehirləyə bilər sizi. Bunlar da qulağında pambıq təvaf edirlər, öz-özünə biri fikirləşdi ki, biz dəli olmuşuq, bizim ağlımız yoxdur. Bunlar deyir, gedək qulaq asaq görək, bu nə danışır axı, bəlkə bir ağıllı söz danışır, qulağıma pambıq niyə saldım, heç olmasa bir maraqlanım, görün bu kişi nə deyir, bu adam nə deyir. Deyir, gəldilər, bir cür salamladı Peyğəmbəri, sabahın xeyir mənasında təxminən. Peyğəmbər cavab verir ki, biz, Allah bizə başqa cür salamlamağı tövsiyə edir ki, salamun aleykum sözünü dedi. Dedilər, həm maraqlıdır. Dinin nəyə dəvət edir?
Bir neçə göstəriş dedi dinindən ki, mənim dinim deyir, belə eləyin, elə eləyin, adam öldürməyin, günahsız insan öldürür, filan, belə. Bunlar qəbul elədilər bu dini, qəribə bir şeydir. Bunlar qəbul elədilər, qayıtdılar Mədiniyə. Qayıtdılar Mədiniyə, say 12-yə çatdı. 12-yə çatdı, gəldilər təzdən növbəti dəfə görüşdülər, Peyğəmbər məzhəbi onlarla göndərdi, sonra növbəti dəfə də say 70-ə çatdı. 70 nəfər tarix yazır, 70-ə yaxın, ya 70-dən biraz çox az, təxminən 70 rəqəmi. Sonra yenə növbəti dəfə gəldilər, Peyğəmbər dedi ki, mən sizlə Mədiniyə getməyə hazıram. Amma mənlə əhd bağlayırsınız ki, məni qoruyacaqsınız. Dedilər, bəli. Peyğəmbərin əmisi Abbas Qaxtayağa dedi ki, bu şəxs Peyğəmbər qövmü içində çox əziz adamdır. Biz onu qorumağa qərar vermişik. Siz doğrudan da mı Peyğəmbəri qoruya biləcəksiniz, söz verirsinizmi? Bunların az xoşuna gəlmədi bu söz ki, bu nə sözdür? Biz canımızı verməyə hazırıq. Məhər o Peyğəmbər deyilmi, belə bir sözdür. Əgər bu Allahın Peyğəmbəridirsə, biz onun yolunda canımızdan keçməyə hazırıq. Əhd bağladı və qəribə bir söz dedi Peyğəmbər olara. Həm məni qoruyacaqsınız, söz verin, həm də məndən sonra övladlarımı. O, əvvəlcədən bunu dedi Peyğəmbər. Məndən sonra övladlarımı qoruyacağınıza da söz verin. Əhd bağladılar. Sonra dedilər ki, 12 nəfər Peyğəmbər dedi ki, 12 nəfər, rəqəm də belə idi. Seçirəm sizin aranızdan ki, onlar mənim orada, mənimlə əlaqə onlar vasitəsilə saxlayın. Yəni, onlara itaət edin, mənim nümayəndələrimdir. Kimi təklif edirsiniz, dedilər, siz özünüz seçin. Yazırlar ki, Cəbrail nazil oldu bu 12 adı. Mənim indi xatirimdə deyil o adlar, bəlkə də baxsaz taparsınız. 12 nəfərin adını Cəbrail nazil oldu dedi. Deməli, Peyğəmbər başlayır artıq hökumət təşkil etməyə. Hökumət təşkil etməyə, hələ ora getməmişdən əvvəl. Deməli, bu iki qəbilənin ixtilafı da rol oynadı Peyğəmbərin dəvətinin yayılması üçün. Xəzrəcin məğlub olması rol oynadı, zəmin yaratdı ki, onlar bir xilaskar axtarırdılar. Bir xilaskar axtarırdılar və Peyğəmbəri tapdılar. Bu ictimai təbəddülat, böhranlar bəzən xeyrin müqəddiməsi olur. Bugünkü dövründə müqayisə eləyəndə, mən çıxış eləyəndə orada-burada bu sözü demişəm, bu mənim şəxsi fikrimdir. İslam dünyasında olan bu münaqişələr, bu qanlı müharibələr, bu ixtilafların mənfi tərəfləri çoxdursa da, mən düşünürəm, bunun müsbət tərəfləri də var. Bu çalxalanma olmasa durulma olmayacaq. Bilirsiniz, bir böhrana daxil olur və sonra çıxış yolu axtarılır. Bu, ümumiyyətlə, bu proses mənim fikrimcə bunun müsbət cəhətləri də çoxdur bugün İslam dünyasında baş verənlərin. Bu münaqişə qaçılmaz idi. Biz düzdür bunu arzu etmirik və çalışırıq ki, bunun qarşısını alaq, necə çalışırıq deyəndə bir müsəlman olaraq vəzifə bilirik. Amma bu prosesin getməsi nəticədə həm çıxış yolu axtarmağa, həm xilaskar axtarmağa yönəlir. Mən ümid edirəm ki, bu münaqişənin sonu İmam Zamanın zuhuru ilə nəticələnər. Yəni, bunu, bu ümid var, çünki bu münaqişələrin bir xeyri də var. Çünki tarixdə son dövrlərdə belə ciddi fazaya daxil olmamışdı bu münaqişə. Artıq elə bil ki, bloklaşma gedir, hər kəs mövqeyin bəlli eləyir, yəni kəskinləşir bu qarşı durma. Bu bizi məyus eləməməlidir. Düzdür, narahatçılığa əsas var, amma mən tam əminəm ki, bu özü bir müsbət dəyişikliklərin müjdəçisidir. Yeni vəziyyətin yaranmasına səbəb olur. Bu qaçılmaz idi, bu konflikt yaranmalı idi, bu düşüncə toqquşmalı idi, bu dəyərlər ki, İslam iddiası edir hər biri, bunlar qarşı-qarşıya durmalıdır ki, durulsun ki, İslam nədir. Hətta, məsələn, şiə məzhəbindən olanların şiə kimliyi indi daha çox qabarır, anlayırlar. Ümumiyyətlə, əhl-i beytə bağlılıq daha da möhkəmlənir. Təzdən elə bil xatırladı, özünə qayıdışdı bu. Bu münaqişənin bir rolu da bundadır ki, hərəmlərin özünün mühafizə olunması. Ümumiyyətlə, şiə kimliyinə daha da möhkəm bağlanmağa səbəb olur və eyni zamanda da əhl-i sünnətdən olan qardaşlarımızın da burada haqlı tərəfi görməsinə zəmin yaranır tədricən. Yəni, artıq proseslər üzü oyana gedir ki, görsənir yavaş-yavaş və insanlar da görür ki, kimlə kim qarşı-qarşıya dayanır.
Quranın təqdim elədiyi o sistem, həmin o onun başında kimlər dayanır? Bunlar kimlə düşmənçilik eləyir? Yəni bu bəlkə də biraz haşiyə çıxıram, amma mən istəyirəm tarixi ilə biraz da günümüzlə əlaqələndirək. Ona görə də bugünkü gündə də ümid edirəm ki, bu münaqişə xeyrə səbəb ola bilər. Mən aşağıdan başlayıram Peyğəmbərin gəlişinə zəmin Mədinədə, yəni dəvətinin qəbul olmasına zəmin. Bir, Osla Xəzrəcin münaqişəsi. İki, yahudilərin verdiyi xəbər. Zehni baxımından hazırlıq var idi o cəmiyyətdə ki, Peyğəmbər gələcək, yahudilər bunu təbliğ edirdilər. Maraqlı da bir şey oldu ki, Osla Xəzrəc İslamı qəbul elədi, yahudilər özü eləmədi. Və bunlar onlara deyirdi ki, axı siz bizə deyirdiniz ki, biz ona iman gətirib sizə qələbə çalacağıq. Falan indi bəs nə oldu? Hətta mən tarixdə belə bir şey görmüşəm ki, bir yahudi qadın gəlirdi Abdullahın, Peyğəmbərin atasının yanına, deyirdi ki, mənlə ailə qur. O dərəcədə hətta dəqiqliyi ilə maraqlı bir şeydir ki, bunların məlumatı var idi ki, onlar istəyirlər ki, ana tərəfdən yahudi olsun Peyğəmbər. O vaxtdan da planlarını, orada da o planları qururdular. Yəni, bəli. Yəni, Abdullah da bunu qəbul eləmirdi və eləmədi. Yəni, onların o din xadimləri, xristianlardan daha çox da yahudilər bu xəbəri verirdilər. Və Peyğəmbərin də Məkkədən çıxarılması, sonra o dayələrin himayəsində qalması filan, bəzi tarixçilər deyir ki, təhlükə var idi onun həyatına və ona görə elə Allah belə təqdir elədi ki, bu bir yerdə qalmasın. Yəni, doğrudan da bunun gəlişinə bir zəmin var idi. Bu barədə danışılırdı. Və bir də ki, təbliğ ki, qeyd elədi. Məsəbin də təbliği həmin mühitdə çox elə məqamına düşdü ki, Peyğəmbər onu yolladı və o şəhərdə İslamı qəbul elədi. Deməli, İslamın dəvəti tilavətlə başladı. İcazə verin, mən bu mərhələlərə işarə edeyim və sözümü bitirim. Deməli, yətlu aleyhim ayatihi, Peyğəmbərin missiyasını Quran mərhələlərə bölür. Yətlu aleyhim ayatihi, ayəni Quranı onlara oxuyur. İkincisi və yüzəkkihim və onları təzkiyə edir və yuallimhumul kitabə vəl hikmə və onlara kitab və hikmət öyrədir. Bu üç mərhələdir. Deməli, Quran oxunma, tilavət mərhələsi, təzkiyə və təlim. Bu ardıcıllıqla gedir. Siz deyə bilərsiniz ki, bunun tarix dərsinin nə aidiyyəti var? Biz axı hidayət mövzusunda danışmırıq. Biz niyə görə tarix dərsində mən bunu deyirəm? Tarixi nöqteyi nəzərdən də bu ardıcıllıqla Peyğəmbər işi inkişaf elədi. Yəni, xronoloji ardıcıllıqla götürsək, tilavət mərhələsi, təzkiyə mərhələsi və təlim mərhələsi gəlir. Və çox incə öyrəniləsi məqamlar var bu məsələdə. Deməli, əvvəl tilavət gəldi. Ayələr oxunurdu və fitrətin nuru oyanırdı insanlarda. Sırf Quran tanış gəlir də insana, bilirsiniz, insanın fitrətində o həqiqətə bağlılıq var. Quran oxunur, ona tanış gəlir ki, bu mənə doğma bir sözdür. Başa düşürsünüz və ona görə də qısa müddətdə iman gətirirlər. Çünki Quran fitrətlə həmahəngdir. Quranın belə bir cazibəsi var. Və Peyğəmbər özü bu işi gördü və məzhəb də davam elədi bu işi. İman gətirdilər Quran əsasında, əsasən. Və mən bunu haşiyə olaraq burada da sizə deyim ki, ümumiyyətlə, Quran oxumaq iman gətirdikdən sonra da lazımdır və sizlərə də lazımdır. Gündəlik proqramımızda Quran oxumaq olsun mütləq. Çünki Quran ruh üzərində qəribə bir əməliyyat həyata keçirir. Quran ruhun elə bil o çıxıntılar olar, bir şey onu rəndəliyib düzəldərsən. Quranda belə bir xüsusiyyət var ki, ruhu öz təsirini qoyur da, sən Qurana təslim olmaqla, Quranı oxumaqla Quran ruh üzərində o lazım olan işləri görür. Bəzən bizim insanların metodikasından daha yaxşıdır, çünki Allahın kitabıdır. Başa düşürsünüz, o özü bilir də ki, nə eləmək lazımdır insan ruhuna. Ona görə Quran çox önəmli məsələdir. İkinci mərhələ təzkiyədir. Bunun üzərində bir neçə cümlə icazənizlə deyanım və çox diqqət eləməyinizi xahiş edirəm. Mühüm məsələdir bu. İslamı qəbul etdilər. İkinci mərhələ təzkiyədir. Təzkiyə nədir? Əvvəla bilirsiniz ki, təzkiyə önəmli məsələdir. Qəd əfləhə mən zəkkaha. Təzkiyə olunan nicat tapdı. Yəni, nicat tapmağın düsturu bu ayədədir. İnsan təmizlənmə deyək hələ. Təmizlənmə də tam mənasını bildirməsə də, amma elə təmizlənmə kimi qəbul etmək olar. Təzkiyə, yəni təmizlənmə. Və Quran buyurur ki, təmizlənən nicat tapdı. Niyə Allah Peyğəmbərinə deyir onları təmizlə? Sən yüzəkkihim, Peyğəmbər təmizləyir.
Təmizlənmənin ən əsas vasitəsi nədir? Təmizlənmənin ən əsas vasitəsi ilahi əmrlərin verilməsi. Əmr mərhələsi başlanır. Biri var Allahı tanıtdırmaq, əqidə, iman. Biri də var praktiki hissə, əmrlər və qadağalar vasitəsilə onları təmizlə. Çox incə bir məqamdır bu. Peyğəmbər əmr və qadağaları ikinci mərhələdə bəyan edir və özü də onların icrasına nəzarət edir. Yəni hökumət təşkil edir. Deməli, təzkiyə hökumət vasitəsilə həyata keçirilir. İcra prosesi dinin praktiki hissəsinin icrasına başlanılır tilavətdən sonra. Peyğəmbər gəlir Mədiniyə məscid tikdirir ilk olaraq. Namaz iqaməsi. Quran deyir, əqimussalah, namazı qılın demir, namazı bərqərar edin. Praktiki olaraq məscid, ilk məscid Mədinədə tikilir də. Artıq başlanıb icrasına, namazın bir ayin olaraq cəmiyyətdə bərqərar olması prosesi başlanır. Əmrlər verir. Təzkiyə, təmizlənmə əmirdən başlanır. Əxlaq dərsi keçməkdən başlanmır. Əqidə dərsi keçməkdən başlanmır. Təmizlənmə əmir və qadağalar prosesində baş verir. İnsanın əmirlərə itaətində baş verir. Və başlayır Peyğəmbər Mədinədə artıq əmirlər verməyə. İlk olaraq bu gələn nümayəndə heyətinə deyir ki, oğurluq qadağan, zina qadağandır. Böhtan atmaq qadağandır. Artıq qadağalar mərhələsi başlanır. Şərab hələ biraz sonra qadağan olunur. İctimai fəsadı olan əməllər qadağan olunmağa başlayır. Yəni, təzkiyə başlandı. Quran tilavəti ilə iman dərhal təmizlənməyə ehtiyac var. Praktiki hissə işə düşür. Hökumət bunun üçün təşkil olunur. İslam dinində Peyğəmbər hökumətinin missiyası nədən ibarətdir deyilsə, missiyası təzkiyədir, təmizlənmədir. Bu təmizlənmə o qədər mürəkkəb bir sistemdir ki, bunun üçün bir quruluş lazımdır ki, bu təmizlənməni təmin eləsin. Bu çox vacib məsələdir, çox vacib hissədir. Deməli, İslam Peyğəmbərinin dinində hökumət təşkil olunur ki, təzkiyə üçün zəmin yaransın, məcbur eləsin, yox. Gəlir, ictimai zəmin yaradır ki, insan təzkiyə edib inkişaf edə bilsin. Və bir də bəzi qadağalar da var ki, ictimai fəsad var, onu qanun halına salıb qadağalarla iş görür. Fərdi məsələlər yox, ictimai qadağalar. Bu mühit olmadan təzkiyəyə tam nail olmaq mümkün deyil. Odur ki, ikinci mərhələ ki, təzkiyə mərhələsi başlanması paralel hökumətin təşkili deməkdir. Hökumətin təşkili. Bu qanunlar verilməyə başlanır, qanunların icrasına nəzarət başlanır və sistem formalaşdırır Peyğəmbər. Bu sistem bunun üçündür. Əvvəl iman tilavət vasitəsilə, Quranla tanışdıq vasitəsilə, sonra imanın təcəllası, təzahürü, əməldə nədir? Təzkiyədir. İman da özünü belə göstərir. İman necə pak eləyə bilər adamı əməl vasitəsilə? Bu bəzi cərəyanlar var, təsəvvüf. Onların ən böyük bəlası bundadır ki, onlar təzkiyənin mexanizmini bilmir. Ona görə onlar ictimai düşüncədən uzaqlaşıblar. Eşq filan şeir oxusunlar, mahnı oxusunlar, nəm dövrə vurub dolansınlar. Bu eşq haqqında sözlər, əməli, praktiki hissə var, əmir qadağa və onun icra mexanizmləri. Bunlar olmadan ruha otura bilməz, təmizlənmə baş verə bilməz. Təzkiyə prosesi mütləq əmir və qadağalarla başlanır. Hökümlərlə, qaydalarla başlanır. Zəkat tədbiq edir Peyğəmbər. Siz düşünmüsünüz ki, zəkat təzkiyə sözü ilə eyni kökdəndir. Təzkiyə və zəkat eyni sözdəndir. Yəni, nə deməkdir? İqtisadi sistem formalaşdırır. Zəkat onu göstərir ki, iqtisadi sistem formalaşmalıdır. İqtisadiyyat islah olmasa, mənəviyyat islah olmur. Bu, ictimai düzəndə mütləq vacibdir iqtisadiyyatın islahı. Bugün bu mövzu çox aktualdır iqtisadçılar arasında ki, iqtisadiyyatın mənəviyyatla əlaqəsi var. Və cəmiyyətdə iqtisadi sistem zəkat adı ilə ifadə olunur əslində. Fikir verin, siz zəkat ayələri Mədiniyə aiddir əsasən. Zəkat, yəni bir sistem formalaşdırır və ən çətin işlərdən biridir. İstənilən dövlətdə iqtisadi sistemin islahı çətindir, çünki müqavimətlə rastlaşır. Bir sıra insanların mənafeyinə toxunulur
və cəmiyyətdə olan iqtisadi fəsad aradan getmincə mənəvi təkamül mümkün olmur. Ona görə Peyğəmbər gələn kimi zəkatı başlayır bir ictimai norma kimi, hətta cəza tətbiq edir zəkatdan yayın. Yəni, iqtisadiyyat islah olmalıdır. Maddi iqtisadi münasibətlər islah olunmasa, mənəvi təkamül mümkünsüz bir şeydir. Ona görə də Mədiniyə gələn kimi cəmiyyət təşkil edir, sistem formalaşdırır. Yüzəkkihim bu qədər geniş söz imiş. Yüzəkkihim, yəni onları təzkiyə edir. Təzkiyə, yəni gəldi, axır nəticə nə oldu? Dövlət qurur ki, o qanunların icrasını təmin etsin, onlara nəzarət etsin, insan, belə deyək, islahı sizə sadə bir şey gəlməsin, elə iki dənə nəsihətlə, belə deyil. Peyğəmbər təzkiyə edir, necə zikr öyrədir cəmata, fərdi mövzə eləyir, xeyr. Bu məsələ çox incə məsələdir ki, bunun üzərində düşünün. Peyğəmbər xütbə ilə, mövzə ilə, əxlaqdan danışmaqla yox. Təzkiyə mərhələsində dövlət quruculuğu başlanır və mənəviyyatı sırf mənəvi mövzələrlə, fərdi mövzələrlə islah etmək mümkün deyil. Bu onun göstəricisidir ki, Peyğəmbər zamanında o sistemi Peyğəmbər formalaşdırır. Təzkiyə olduqca ciddi bir prosesdir və dinin praktiki hissəsi burada meydana gəlir və Peyğəmbər bunu sistem halında icra edir, pərakəndə halda yox. Və bu qanunları icra etmək üçün mexanizmlər yaradır. Və əqəbə peymanında, ki, dedi, artıq əməli göstərişlər meydana gəlir. Oğurluq etməyin, falan eləməyin. Bu, ictimai fəsadı olan əməlləri qadağan edir. İkinci nədir? Özümü və balalarımı qoruyun. Yəni, bu piramidanın başında dayanan, qanunun icrasının qarantı olan o rəhbərliyi ki, bu ilahi düzəndə o icra məsuliyyəti onun üzərindədir, onu qorumalısınız. Yəni, bu olmasa, bu vilayət sistemi olmasa, təzkiyə prosesi ümumilikdə, təkamül prosesi ümumiyyətlə tam mənasında həyata keçə bilməyəcək. Yəni, ictimai mühit üçün qanunlar və qanunların icrasına nəzarət edən ilahi nümayəndələr, Peyğəmbər və Əhl-Beyt. Ona görə də bu hökmlərlə yanaşı özünün qorunması və övladlarının qorunması haqqında peyman alır onlardan. Yəni, praktiki göstərişlər icrası üçün Peyğəmbər Mədinədə cəmiyyət təşkil edir. Ona görə də bu yüzəkkihimin içinə daxil olur. Deməli, islah sırf fərdi məsələ deyil. Allah Peyğəmbərinə deyir, sən dayanacaqsan sistemin başında və qanunlar, hökmlər, qaydalar, müxtəlif-müxtəlif qaydaların icrasına nəzarət edəcəksən, ictimai düzən. Əslində, peyman nədir? İctimai müqavilədir. İctimai müqavilə təzkiyə prosesinə start verir. Bu vasitə ilə təzkiyə əmələ gəlir. Deməli, təzkiyə təmizlənmə bəzilərin iddia elədiyi kimi eləcə fərdi bir proses deyil. O deməli, ictimai qaydalardan qaynaqlanan, təməldən qaynaqlanan bir prosesdir ki, Peyğəmbər də bu şəkildə onu həyata keçirir. Burada da bir əxlaqi göstərişdir ki, indi o düzəni bir ümumi bu anlamda izah etdi. Bir də ki, hər bir insanın özünün islahı üçün mütləq proqram olmalıdır. Yəni, bunu fərdi qaydada tədbiq eləsək, fərdi qaydada, indi biz düzəndən danışmırıq da, burada artıq hər bir insan özü üçün. Yəni, onu pərakəndə şəkildə eləmək olmaz. Hər birimizi burada saxlayıb soruşsalar ki, indi bu saat sənin təzkiyə proqramın nədən ibarət? Tam bunun bəlli bir proqramı olmalıdır. Proqramsız bu işlər həyata keçirilmir. Namazın vaxtında qılınması özü bir düzəndir, nizamdır. Ayətullah Behçət dedi ki, insan hər yerə çatır namazını vaxtında qılmaqla. Soruşdular ki, diqqətlə qılmaqla. Buyurdu ki, xeyr, sadəcə vaxtında qılsın. Bir il vaxtında qılsın, o diqqət sonrakı mərhələdir. Yəni, nizam bu qədər önəmlidir, başa düşürsünüz. Bu dini belə tək tərtib edib Allah ki, burada ictimai və fərdi düzən, o qaydaların icra olunması, proqram əsasında həyata keçirilməsi icranın özündən daha mühümdür, başa düşürsünüz. O əməlləri etməkdən daha mühüm onu proqramlı şəkildə etməkdir və bu proqramı ictimai anlamda bunu bərqərar etmək üçün Peyğəmbər faktiki olaraq dövlət qurur Mədinədə və özü də o dövlətin başında dayanır. Deməli, təzkiyə, biz həmişə onu əxlaqi bir kateqoriya bilirdik, amma təzkiyə ictimai təməllər üzərində qurulan təmizlənmədir ki, Peyğəmbər bu vasitə ilə cəmiyyəti islah edə bilərdi. Bugünkü dərsimiz bu qədər.